Satılmış səhnələrdə qeyrətdən oxumaq kimidir. Yalancı olmaq, atadan xəbərsiz doğulmaq kimidir. Nə qədər olar həssas damarlardan asılı qalmaq, nə qədər olar ümid vermək adıyla mahnı yazmaq, nə qədər olar həyatdan danışmaq, sən ölmüsənsə, səhnənin sənə bəxşi çürmüşirsə, dönmüsənsə, səhər sevgidən yazıb gecələr qəlb qırmaq, nə qədər olar çiyinləri tapdalamaqla ayaqda durmaq, xalqın gözünə baxıb oxumaq, cibini düşünüb yazmaq, istal qışlar içində buz qəlbdən üşüyüb azmaq, xəyanət yatağında doğulanda səmimi sevgi mahnısı, kimsə də xəyanətə dözməyib istəyir özünü asmaq, yalan dediklərinin qabağında bacarsan düzdür, həyat verir alır elədiklərin qaydır bu düstur, səhnələr satılıb artıq qələmə kağıza yox ehtiyac, artıq hisslər də mahnılardan çoxdan edib mərac. Dəyişdikcə illərlə, bütün sevgilərlə, qalır duyğularımız sözlərlə, danışdıqca hisslərlə, susuzsa gözlərdə, qalır mahnılar ancaq dillərdə. Keçir zaman ölür dəyər tək ümid mahnılara, bu düz ya səhv eləmir fərq dərmansa ağrılara, zamanın nəbzi əlimdə döyünür bərk qələmimdə, ölüb ya sağ eləmir fərq dayaqsa duyğulara. Mən niyə yaxşı olum əgər indiki insanlar tapırsa ehtiras itəndə sevgi yataqlarda və bədənlər birləşdikcə unudulursa hisslər, niyə hisslərim saf olsun qələmlə qovuşduqca, tapırsa cənnəti mələklər varlı axmaqlarda, niyə cəngavərlər axtarsın bəxti ağ paltarda, bir dost üçün göz yaş tökmək saf vaxtlarda, indi isə dost vitrində satırıq antraklarda, yad elli torpaqlarda, xoşbəxt sayılmaq orada, nə vaxt sanma göz yaşı ilə oxumaq himni xorda, yaxşı olub niyə pisə çevrilirik axırlarda, görəsən peşmandımı yaradan yuxarılarda, bunları dərk etdim illərlə, mən də bezib sustum, kağızdakı bütün saf hissləri bir günə pozdum, yaraşmır qələmə səmimiyyət insanda yoxsa əgər, vicdanı söndürdüm görüm ömrüm nə qədər çəkər.